Her vaxtınız xeyir. Her vaxtınız xeyir. Tamerlanı gördüyünüzü iddia etmişsiniz. Harada görmüşsünüz? Bəli, bəli. Dünənlər bizim məhəllədə oldu. Mənim kızımın da sinif yoldaşıdır Tamerlan. Dünən sizin məhəllədə olub. Bəli, bəli. Hansı məhəllədə? 5-6 Nərman Əliyev küçəsində qalırıq. Biz elə Tamerlan gəlir. Akşam 5-6'da, hə? Ay sağ ol, bəli, bəli. Elə məhəllənin uşaqları da bayaq buradaydı. Onlardan soruşdum ki, bizim uşaqlar məhəllənin uşaqlarından bir yerdə olub. Deyir ki, xala deyir, o uşaqlarla deyir, yanında deyir, 3-4 nəfər var idi deyir. Onları sıxışdırırdı. Halbuki deyir, Tamerlan deyir, heç o işdə əli yoxdur. Sadəcə olaraq Tamerlanın üstünə atdılar deyir həmin söhbəti. Tamerlan da qorxusundan qaçdı getdi şəhərə. Dedi ki, atamla, anam axşam mənə öldürəcək bu söhbətə görə. Deyir, amma Tamerlan üstündə deyir, bir qəpik pulu da yox idi deyir, pulsuz idi deyir. Deyir, biz də soruşduq ki, Tamerlan, bəs şəhərə nəyə gedirsən? Vay, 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 dəhşət uşağın, uşağın əlindir, bəs nə dəhşət ürəyim sıxıldı, yaxşı. Bir yanı burada olub, bizim məhlədə olub. Uşaqlarla sonradan əlaqə saxlamaq, eləmək, yazmaq İnstagramdan, inşallah pis pis insanlara qoşulmasın. İnşallah, yarın. İnşallah ki taplar, çünki məhlənin uşaqları hamısı burada həyətdədir, elə onlardan maraqlandım ki, bunlar Samirlanla bir yerdə oynayırlar, tanıyırlar. Dünə bütün gündə burada olublar. Gülsələ bizim evin arxasında boş həyət var idi, çıxıb orada futbolda da oynayırlar. Yəni bu saat 5-6 kimi orada olub da, Tamerlan özü etiraf edib də onun üstünə yıxıbdılar bu məsələni. Hə, biliblər, bilirdi. Tamerlan özü də bir elə bəhlənin uşaqları da dedi ki, indi onlardan soruşdum, dedi ki, bəs o söhbətdə deyil, Tamerlanın üstünə atdılar. Amma deyir, orada Tamerlanın heç bir əli yoxdur o məsələdə. Tamerlan da bir qorxusundan qaçıb gedib. Geri şəhərə gedirəm. Onun başqa nömrəsi, olma, eləmə ehtimalı, bəlkə başqa bir nömrə olubdur. Uşaqlar bilir bəlkə. Necə xanım? Bəlkə başqa əlaqə nömrəsi olub, uşaqlar bilir. Yoxdur, telefon nömrəsi deyir, yoxdur. Uşaqlardan onda soruşdum, o yoxdur deyir. Olsa deyir, dedim bəlkə bilərlər şəhərə hansı tərəfə getdiyini, deyir, onu da bilmədi, heç nə demədi bizə. Sadəcə dedi ki, çıxıb gedirəm şəhərə, atamla, anamla axşam öldürəcəklər o söhbətə görə. Aydındır, çox sağ olun xanım. Təşəkkür edirəm sizə, minnətdaram. Sizə sağ olun. Yenə sizə xəbər edirəm. Çox sağ olun, minnətdaram.